Bismillahirrahmanirrahim. Vessallallahu ala Muhammedin ve alihi tayyirin. Assalamu alaykum ve rahmatullahi ve berekatuh. Baklaycıların 8-ciсі təbəyyüt. Təbəyyüt də mötərizdə qeyd edilib tabəlik. Yəni təbəyyüt o şeydir ki, eee bir insan və bir insan deməyidə bir şey bağ olmaqla ona tabe olan bir şey də bağ olur. Burada insana da aid ola bilər başqa bir şey əşyalar da, yəni insan olmayan əşyalara da aid ola bilər. İndi burada bir neçə də məsələ danışacaq, o bunun əsləsində məlum olacaq. İndi birinci təbiiyyəti tərif eləməlidir, izah edir. Məsələ 223-də deyir: "Təbiyyət bir neciz şeyin başqa bir şeyin paqlanması vasitəsi ilə paq olması deməkdir." Yəni bir şey paq olsa, ona təbə olan bir şey də nə olar? Paq olar. 223. Şarab sirkiyə çevirlərsə, qabda qaynayan yani şarabın dediyi yerədəki paç olur. Deməli, ə, biz danışmışıq bir neçə məsələ qabaq ki, şeydən üzüm qaynayarsa nə olur? Haram olur. İndi üzüm o dərəcə qaynayır ki, artıq şaraba çevirilsə. Şaraba çevirdiyi oldu neciz. İndi o, həmin o qaynayanın vaxtı bu qab qabda nə qədər maddə var, idi, nə qədər maye var idi. Həmin maye dediyi yerə qədər neciz olur da, düzdür? Həmin bu dediyi yerə qədər neciz olmuş bir yer Bu həmən bu məaddədəki var şaraba çöndü. Bu həmin şarabqan şarab yandan sonra birdən sirkiyə çevrilsə nə olar? Həmin dediyi yer, qabın dediyi yer nə olar? O da pak olar. Və həmçinin adətən onun üzərinə qoyulan parça və və ya başqa bir şeydə şarabla necədirəm. Mişdirsə paç olur. Ya məsələn qabda ağzınacan dolurdu bu həmin üzümlə, boynəyir, onun üstündə ya parça qoymuşdlar, ya da bir qapaq qoymuşdular məsələn. Qaynayan vaxtı nə olur? Həmin o üzümlə də ona dəyirdi. İndi birdən bu qaynayıb şaraba döndükdən sonra qaynayıb təzədən sirkiyə çevirsə, sirkiyə çevirsə nə olacaq? Həmin qabda, qapaqda və ya parçada paç olacaq. Yaxşı. Lakin əgər qaynama səbəbi ilə qavun çöl tərəf həmin şarabla nəzərlətlənərsə vacib ehtiyat asosun, təbəyyətə bax olunuz. Bax olunur necə? Yəni bir həmin qaynayan vaxtda simptomcular süçrib qavun çölünə də isə çöl tərəfində deymiş olsa və ya hətta ki qabdır, qabın yarısına qədər bu həmin üzüm olub. Bu qaynib elə yarısının həmin o qabın yarısı çönüb sirkiyə, qabın yarısı nə olur? Pak olur. Amı birdən qaynayan vaxtda ona məsəl üçün 1-2 damcı sıçrayıb qabın yuxarı hissəsinə. Həmin yerdə ehtiyat vacibətsə son pak olunmaz. 225. Qafirin uşağı 2 halda təbəyyətlə paçlanır. Ardı keçdi insana, bir insan kafirdi, o kafirlərdəndir ki biz ona hökm edirik ki bu necristdir. Ondan sonra əgər bu islama qəbul etsə onun uşağı da paç olar. Kafir uşağı 2 halda təbəyyətlə paçlanır. 1-ci hal müsəlman olan bir kafirin uşağı təbəyyət qaydası ilə onunla birgə paç olur. Həmçinin əgər uşağın babası indi biz dedik ki, ata İslamı qəbul edir, uşaq pak olur, bildik. Bundan başqa ola bilərdi ki, bəli, həmçinin əgər uşağın babası, anası yaxud nənəsi müsəlman olarsa, o da paxtaylıdır. Yaxşı, bu aydın oldu. Lakin bu halda onun paçlanması, hökmi biz bildik ki, müsəlman olan bir uşağın kafirin uşağı təbiyyət qaydası ilə onunla bir yerdə paç olur, həmçinin anası, babası və yaxud ə, nənəsi olsa, paç olur. Hansı? Bunəcə mütləq şəkildədir, yoxsa bir şərtlər var? Deyək ki, burada 3 dənə şərt var. Aşağıdakı şərtlə bağlıdır. Birinci şərt nədir? A bəndidir. Bundan öncə həddi buluğa çatmayan uşaq təbii qaydası ilə yenicə İslamı qəbul edən şəxsdən aslı olaraq necəsətə məhkum olmalıdır. Yəni əslində bu elə kafir idi. Nəinki bu insan məsələn başqa səbəblə kafir olub. Necə? Ola bilər ki, bu bir misal odur ki, bir dənə uşaq həddibuluğa çatmayib düzdür, amma yaxşını pisə başa düşür. Artıq burada küfrü özü qəbul edir. Özü seçir küfrü. Düşünür, eşidir müsəlman var, o var, bu var, dinlər var cürbəcür. Artıq dərk edir, bunları bir az araşdırma eləyir Deyir ki, yox, mən İslamı qəbul edəramam. Allahsızat yoxdur. Nəsə bu dünya ilə belə yaranıb. Məsələn, ateist bu adam heç nəyi qəbul eləmir bu artıq bu təbiət təbiiyyət vasitəsilə bu baş olmur və yaxud həddi buluğa çatmayıb amma yaxşı pişin dəririb, araşdırıb İslamı qəbul edib. İslamı qəbul edəndən sonra 3 gün, 5 gün, 10 gün, 20 gün təzələndir ki, "Yox, görürəm, nəsə düz gəlmir. Yoxdur, inşallah." Nə bilim, ya şey peyğəmbəri inkar eləmir məsələn. Artıq bu nə olur? Bu artıq əslində burada bir az cümlədə bir az şə, şey, belə bir növ qaranlıq var ki, aydın də yəni, olsan nə deməkdir? Aslı olaraq necəsatə məhkum olmalıdır. Həmin o sırf onun necəsatəti bu həmin atanın və yaxud babanın kafir olmasına görədir. Niyə ki bu özü küfrü seçib, yəni ki aydın oldu da. 2-ci e, şərt b bəndidir. Uşaq həmin yeni müsəlmanla birgə yaşamalı və onunla və onun himayəsi altında olmalıdır. Yəni bu uşaq onunla bir yerdə yaşayır və bu həmin ata və yaxud baba və yaxud nədir? Bu onun himayədarlığı elədir. 3-cü şərt, yəni C bəndi, ona yaxın olan bir kafir onunla yoldaş olmamalıdır. Tərcümədə biraz düz tərcümə olunmadığına görə, ola bilər çünki Azərbaycan dilində hətta yaxşı bir adam nəsə qaranlı qala bilər. Yox, orada elədir. Deyir ki, ondan yaxın olan bir kafir onunla yoldaş olmalı olmamalı yoldaş olmalı olmamalıdır, yox. Onunla bir yerdə olmamalıdır, onunla bir yerdə yaşamamalıdır. Yəni nə demək istəyir? Demək istəyir ki, məsələn, bir İnsan yaşayır kafirdir. Nəcis hökmündə kafirdir. Onun oğlu var, bir 30-40 yaşı var. Bunun da uşağı var. İndi bu birdən baba İs İslamı qəbul ələsə, aya bunun nəvəsi də pak olardı ki, yox. Şərtdir ki, gərək ondan yaxın, həmin İslamı qəbul edən yəni şəxsdən yaxın olan bir kafir bu insanla bir yerdə olmamalıdır, yaşamamalıdır. Yəni dediyimiz kimi ata ki, küfrdə qalıb, bu nəvə pak olmaz amın nəvə elə atasına tabe olaraq qalır kafir neciz hökümündədir. Nədir? 3-cü şərt oxuyaq dəzdən. Ona yaxın, amma mən düzgün oxumaq istəyirəm. Nəyinki burada necə yazılıb? 3-cü şərt budur ki, ondan yaxın olan bir kafir onunla bir yerdə olmamalıdır. Yəni onunla bir yerdə yaşamamalıdır. İkinci. Birinci hal nə idi? Müsəriman olan bir kafir uşağı təbiyyət qaydası ilə onunla biriqdə paç olur. Dədiyimiz 3 dən şərtlə. İkinci halda oldu ki, bir müsəriman tərəfindən əsir götürülən və atası yaxud babalarından biri yanında olmayan kafir, görürsüz, burada artıq ə, qeyd eləmədi, nə bilim, yoldaş olmamalıdır. Dedi ki, yanında olmayan kafir uşağı paçlıqda həmin müsərimana tabedir. Onun kimi paç olur və bu halda uşağın təbiyyətlə paç olması onun yaxşı Əla pis ard edə bildiyi təqdirdə kafillik göstərməməsi şərtlə bağlıdır. Deməli, burada bir dənə şərt var. Şərt də odur ki, bu həddi buluğu düzdür çatmayib, amma yaxşı bir sədlə çevirir və artıq küfrü seçib özü, artıq bu küfrü özü seçib, biz buna deyə bilmərik bu həmin müsəlmana tabedir. Deməli, məsələni bir az təzədən qayıdaq və o ümumi bir nədir. Bir müsəlmanın tərəfinə nəsir götürülən və atası yaхуд babalarından biri yanda olan çavur uşağı Bakıldə də həmin müsəlman təbədi, bir müsəlman müharibədir, cihaddır. Peyğəmbərin imamın dövründə alayhissəlam nə olub? Bunu əsir götürüblər, müsəlmanın əlində idi. Bunun yanında nə adası var, nə babası kafirlərdən. Bu uşaq həmin müsəlmana təbədi. Bir şərt var ki, artıq bu uşaq həddi buluğa düz çıxatmayib, amma Yaxşı pisi başa düşür və artıq küfrü izhar eləyir. Artıq bundan küfr görsənir. Artıq bu şəkildə biz hökm eləyə bilmərik ki, bu paktdır. 226. Meyizin üzərində yulduğu taxta yaxud daş onun məhrəm yerlərinin ötülməsi üçün istifadə edilən parça və ona qusl verən şəxsin əli adətən qusl zamanı su tökülməklə birgə yuğulan bu şeylərin hamısı qusul qusul tamamlandıqdan sonra paç olur və meyyidin məhram yerləri örtən örtmək üçün istifadə edilən parçanın sıxılmasına ehtiyac yoxdur. Sən bu nədir burada? Deməsin ki, meyyit ki biz bildik ki, meyyit nəcüstü ta ki ona o 3 dənə qusul meyl qusulunda danışla qusulardan söhbət edir. Bu həmin o 3 dənə qusul ona verilməsin. 3-cü usul ki tamam oldu. Bu meyt oldu nədir? Paç. Bu meytçi oldu paç. Həmin o su değdiği yerlər var ha. Qusul zamanı adətən ondan sıçrayan su değdiği yerlər və yaxud ki on üzərində olan parça. Hədırrətün övrət örtülə indi bilmirəm kim görübse görürdü və ya xud uzandığı taxta, və ya xud daş, və ya xud nədirsən deyən, nə isə də bu uzat uzatmışdılar bunu yumaq üçün, qusul vermək üçün. Artıq bunlardan paket olması vasitəsilə ona bağlılığı da təbə olur, onlar da paket olur. Yaxşı. Lakin qusul verənin paltarı, bədəni və qusulda istifadə edilən digər əşyalar hə Də, vacib ehtiyat əsasən adətən meyr quslu əsasında nəcəssədləndiyi hallarda belə təbiət vasitəsi ilə pak olmur və onları ayrıcı yumaq lazımdır. Nə demək istir? Burada demək istəyir ki, bir az fərq eləyir də. Meyitin üzərində yulduğu taxta, yaxud daş, onun məhrəm yerlərini örtülməsi üçün istifadə edilən parça və ona qusul verən şəxsin əli adətən qusl zamanı su tökməklə birgə yuyulan bu şeylərin hamısı Adətən qusul zamanı su tökməklə birgə yuğulan bu şeylə yəni adətən ki su tökülür Meyd, meydan bir yerdə nələrcə oğlu gündə bir dəfə o növrətin üstünə qoyulan parçadır bir dəfə onun həmin o qoyulduğu taxtadır və yaxud daşdır və yaxud bilmirəm cürbəcür formada ola bilər də məsələn dəmirdən bir ə, stol kimi düzəldiblər onun üstündə uzadıblar onun üstündə qusul verirlər həmin bunların hər hansında paq olmasında şkal yoxdur Lakin gusül verənin paltarı, o ki mən su tökmüşəm, o həmin su çıxıran su mənim üstümə də dəyib və yaxud da ki yerə su çıxıb. Bədən de, nə deyir? Verənin paltarı, bədəni və gusüldə istifadə edilən digər əşyalar, digər əşyalar nə bilmirdi? Gusüldə nə istifadə oluna bilər? Məsələn, fərz edək ki o gusül gusül verən vaxtı istifadə olunan bir qab. Mən ki qabla su tökmüşəm, Həmin o tökən vaxtı onun üstünə də su çırıyıb, da həmin qabın üstünə. Dedi ki, bu həmin o da onun içindədir. Hətta vacib ehtiyat asasın adətən meyr qusulu asnasında nəzərlətdiyi hallarda belə təbiiyyət vasitəsi ilə paç olmur və onları ayrıca yumaq lazımdır. Yəqin ki, bu aydındır. Ayırdıq hansılardı? Sırf ancaq meydanın uzadıldığı yerdir, bir də onun üstündə olan bir şeydir. Onun üstündə olan bir şeydir. Məsələn nədir? Bu həmin bu övrətin örtdən bir parça. Bir də ki, qus meyt quslu verən adamın əlləri, indi əlləyin nə ola bilər ki, sürtüb bədəninə falan, bunlar necis olub dəli. Yaxşı. Bunlar ki, meyt ki, pak oldu, bunlar da pak olar. Amma ondan başqa olan yerlər, düzdür? Quslu da istifadə olunub, düzdür? Ona necəcət olan bir şey deyib, su deyib. Lakin onlar deyir ki, pak olmaz. Düzdür bu adətin istifadə olunurdu ki, hətta adətin istifadə olunmasa belə ehtiyat vacib alsasın pak olmaq. 227. Nəcisətli bir əşya pak olduqdan sonra onun yulmağı vasitəsilə olan ə, vasitəsilə olan yuvan şəxsin əlində adətin yulmağı vasitəsində nəcisətli əşyaya və ya ondan axan su dəyan hissəsi pak olur. Yəni bir dey ki bir parçadır necəsət necəsət deyib onun necis olur. İndi mən də onu yeyirəm, əllə yuyuram. Həllim də həmin vaxt necis olur, düzdür? Bu parça ki pak oldu, o zikr etdim şərtlər çünki mən parçanı yumallayım, əgər kürsu ilə yusam, əgər az su ilə yusam, az su ilə yusaq biz dedik ki, qusalla ayrılmalıdır. Qusalla ayrılandan sonra pak olur. Bu həmin bu pak ki oldu həmin parça. Bunun adamın da əlləri də pak olur. Təzən oxuyaq nəcəssətli bir əşya pak olduqdan sonra onun yolma vasitəsi olan yu an ki bunu həmin o əşyanın yolma vasitəsi olan kimdir? İnsan əlidir. Şahsın əli də mötərizədə qeyd edilir. Adətən yolma vasitəsində nəcəssətli əşyaya və ya ondan axan suya dəyan hissəsi də pak olur bir hətta onun axan hissəsi ki var, bu ki pak oldu, ondan o həmin o dediyi yerdə nə olur? Paş olur. İnşallah. Yəni biraz dəqiqləşdirək. Bu həmin parça nə ki mən yuyurdum, həmin parça nəcis idi. Bu həmin parça ki nəcis idi, mən onu yudum, pak oldu mənim əlim və həmin o parçanın içində qavan bir az suki var. Həmin su da nə olur? Paç olur. Yəni bir də tətbiq eləyə hansı şeyə? Əgər ğusulanı çıxartmaq lazımsa, az su ilə yuymuşam. Az su ilə yuymuşam biz dedik ki, nədir? Həmin onu sıxmaq lazımdır. Həmin onu sıxmaq lazımdır ki, mən ki onu sıxdım, normal qaydada ondan su k ayrıldı. Biz oxumuşuq. Həmin ğusulə də nə olur? Necizdir. Təb Təbii ki, fərq eləmişdik. Əgər necasetnüz olsa, fətvadır. Əgər necasetnüz olmasa, ehtiyat vacibətsin fətvadır. İndi fərz edirik ki, ayrıldı bu həmin o qosalə, fərq yoxdur fətva əsasında yoxsa ehtiyat vacibətsənsən. Ayrılandan sonra həmin o parça içində bir az ki bir damcı su qalır, adətən qalan miqdarda. Həmin o su paxtdır yoxsa yoxdur ki, yox, o da, da paxtdır. Deməli, insanın əlləri birdir ki, onun içində qalan nə olur? o şey, şəqdar çib sudan bir az miqdar qalır o da nə olur paç olur necəslətli bir əşya paç olduqdan sonra onun yolma vasitəsi olan şəxsin əli yuyan şəxsin əli də adətən yolma əsasında necəslətli əşyaya və ya ondan axan su dəyən hissəsi yəni nə, nə deməkdir burada bayaqlar ola bilincə şey düz belədir düz söz çıxmır məndə ola bilər. Yəni burada dəqiqləşdirəm. Yəni mənim ki adətən bir nəsə yuyanda mənim olan miqdar, məndə normal miqdardan nə qədər əl batır. Və həmin o miqdar, o normal olan miqdardır ki mən qabı yuyuram və yaxud parçanı yuyuram, normal miqdar nə qədər batır. Və o həmin miqdar paş olur. Amma ondan əlavə, məsələn fərz eləyək ki yuyan sırasında mənim sinəmə, paltarıma və bədənimə şey sıçrayıb, su sıçrayıb. Əgər həmin su Nəcisə nəcis olmasına hökm olunubsa, məsələn, az su ilə yuymuşam, nəcisə də deyib çub üstünə. Təbii ki, bu az su da nə olur? Nəcis olur. Hə, deməli, sinəmimə əlavə yumağlayam. Yəni həmin o parça yumaqla və ya həmin o qab yumağına həmin o paçılmaz. Deməli, adətən bulaşan yerləri ki var ha, mən yuvan yumaq üstəsində istifadə eləyirəm, həmin o yerlərdə paç olur. Həmçinin paltar, paltar yuvan maşınla yuyulduqda bu da mübtəla məsələdir. Paltarlar şəriətin göstəricisinə göstərişinə, göstərişinə muvafiq qaydada yulduğu təqdirdə onlar paç olduqdan sonra maşının barabanı və qabının iç tərəfi də ürfən yulma vasitəsi hesab edilir. O e, bəyənirib. Niyə görə? Çünki bu addadan həmin yuman vasitəsi hesab olunan miqdardır da. Təbiyyətlə paç olur və onları yumağa ehtiyac yoxdur. Yəqin ki, aydın oldu. Əgər bu şəriət qaydası ilə düz yulub, məsələn fərz eləyək ki, paltar yuyan maşını əə, jəhəldə 2 dəfə yaxalayıb paltarı, mən də paltarım bövrlənəcək olmuşdur. Bu da kifayət eləyir, 2 dəfə yuldu. Ondan sonra ki, bu ki paç oldu, ondan su yarıldı. Yəqin ki, həm belə də paltar yuyan sıxır onu, suyu da çıxardır. O suyu ki çıxardandan sonra qutardı gedib, paltar ki paç oldu, həmin o paltarın, ə, paltar yuyan maşının içindəki olan varaban hissəsi bir də qapı, bolqaroyan maşının qapısının iç tərəfi də nə olur, pak olur. Burada deyirəm diqqətli olun inşallah, çünki çox olmasın. Onsuz da görürəm ki, bu videolara baxan yoxdur. Mən heç inanmıram axıracın kimsə düzür. Ona görə deyirəm kifayət eləyir, 228 azdan inşallah gələn dəfə ona başlayarıq. Elhamdülillah rəbbil aləmin.